Azərbaycan ordusunun 3-cü ordu korpusunun komandiri general-mayor Mübariz Rəzayev vəzifəsindən azad olunub. Bu barədə reportlar hərbi mənbələrdən məlumat verilib. General-mayorun öz istəyi ilə ordu sıralarından ehtiyata buraxıldığı bildirilib. Qeyd edərək ki, Mübariz Rəzayev 1968-ci il mayın 20-sində Lənkərandan anadan olub. Vətən müharibəsinin komandanlarından biri olan general-mayor Cəbrayıl Xocavənd Zəngilan və Qubadlının işğaldan azad edilməsi uğrunda aparılan döyüşlərdə iştirak edib. Mübariz Rəzayev 44 günlüklü vətən müharibə bəsində şəxsi igidlik və şücaət nümayiş etdirdiyinə görə Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə Cəbrayılın Xocavəndin, Zəngilanın və Qubadlının azad olunmasına görə medallarla təltif edilib. O 2021-ci ilin martında Azərbaycan ordusunun 3-cü ordu korpusunun komandiri təyin olunmuşdu.